Kanalımıza hoş gəlmişsiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Sumqayıt şəhərinin Əbətəzərə Bağları adlanan yaşayış massivində bir ailənin 5 üzvünün zəhərlənməsi barədə Sumqayıt Tibb Mərkəzinin təcili təxirə salınmaz tibbi yardım stansiyasına çağırış daxil olub. Təbibdən referans azın sorğusuna cavab olaraq bildirilib ki, onlardan bir nəfərin 1958-ci il təvəllüdlü kişi cinsli şəxsin həkimə qədər ölümü qeydə alınıb. İkisi böyük olmaqla, 1958-1999-cu il qadın cinsli təvəllüdlü şəxslər karbon oksidindən qazının toksiki təsiri diagnozu ilə təcili tibbi yardım xəstəxanasına yerləşdiriliblər. Vəziyyətləri ağır olaraq qiymətləndirilir. Eyni diagnozla 2020-2022-ci il təvəllüdlü az yaşlılar, qadın cinsli isə uşaq xəstəxanasına yerləşdiriliblər. Vəziyyətləri orta ağır qiymətləndirilir.